Cahangir Cahangirov 20 iyun 1921-ci ildə Balaxanda anadan olub. Asəf Zeynallı adına Bakı Musiqi Məktəbində Azərbaycan Dövlət Konservatoriyasında Zeydamın bəstəkarlıq sinifində təhsil alıb. Cahangir Cahangirovun xor sahəsindəki yaradıcılığı əsası Üzeyir bəy tərəfindən qoyulan Azərbaycan xor sənətində zirvə sayılır. 1949-cu ildən başlayaraq bəstəkar Azərbaycan Radiosunun nəzdində yaradılan xora rəhbərlik edərək 15 ildən artıq bu kollektivlə işləyir. Müəllifin yazdığı mahnıların çoxu ilk dəfə həmin kollektivin ifasında səslənib. Habelə o, Azərbaycan Dövlət Filarmoniyası nəzdindəki mahnı və rəqs ansablının bədi rəhbəri vəzifəsində çalışıb. Cahangir Cahangirov SSR Dövlət Mükafatı Laureatı adına layiq görülüb. Cahangir Cahangirov 1992-ci ilin martında vəfat edib. Məzarı Fəxri Xiyabanda yerləşir.